Bəzi hadisələr baş verir. Sizin doğma şəhər dediyiniz Sanasar deyil, Qubaqlıdır. Bunu kim deyib bilirsinizmi? Paşinyan deyib. Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdə müxalifət başçılarını satqın və quldur adlandırıb. Paşinyanın açıqlamalarından sonra zalda qalmaqal qarşılıqlı xəyanət ittihamları səsləndirilib. Baş nazirin parlamentdə hökumət saatında baş verən emosional çıxışı müxalifətçi deputat Ripsimi Stambulyanın hakimiyyətin Qarabağ ərazisinin 75%-ni Azərbaycana təhvil verməsi ilə bağlı bəyanatı ilə əlaqələndirilib. Buna cavab olaraq Paşinyan müxalifətdən tələb edib ki, onların doğma şəhəri Sanasar deyil, Qubaqlıdır. O deyib ki, keçmiş hakimiyyət bu ərazilərin 20 il ərzində təhvil verilməsi ilə bağlı danışıqlar aparıb. Baş nazir həmçinin rəqiblərini timsah gözyaşları tökməyə dayandırmağa çağırıb və bildirib ki, müxalifət fraksiyalarının liderləri vətənə xəyanətdə ittiham olunsunlar. Bundan sonra müxalifətdən olan deputatlar səs vermə hüququndan məhrum ediliblər və iclas zalını tərk ediblər. Konkret azın verdiyi bu məlumat çox önəmlidir, əziz tamaşaçılar. Ümumiyyətlə, Paşinyandan gələn son informasiyalar önəmlidir. Paşinyan nə deyir? Demarkasiya işlərinə başlayacaq. Azərbaycanla yaxın zamanlarda sülh sazişi imzalayacaq, eləmi? Və bu sülh sazişinin imzalanmasında da hər halda Ermənistan da artıq bununla bərabər bir öhdəlik götürür. Və kommunikasiyaları, xətlərini açacaq. Yəni, bizim bugünkü durumda təbii ki, Azərbaycan dövləti bu bəyanatlardan tutmalıdır və bu bəyanatlar səmimidirsə ki, biz ermənilərin səmimiyyətinə heç vaxt inanmırıq, erməni yalancıdır, erməni məkirlidir, erməni hiləgərdir, amma biz bu bəyanatlardan tutaraq bu işləri həll eləməliyik. Paşinyan da deyirmi? Rusiyada biraz orada, Ukraynada qarışıqdır və biz bu işləri həll eləməliyik. Biz niyə yatırıq? Bax, indiki halda Rusiyanın ölüm saatları. Biz nə üçün nəsə etmirik? Hətta Paşinyan belə danışır, biz pus durmuşuq. BMT-nin iclasında da durub bizim deputatlar qaçıb çıxıb gediblər. Ümumiyyətlə olmayıblar. Bu nə siyasət, bu nə Rusiya qorxusudur? Ermənistanın Paşinyan orada dili dillənir, danışırdı. Demarkasiya demir, dərhal demarkasiyanın komissiyası işə başlamalıdır. Yoxsa komissiya hələ qurulmuyor. Bu belə önəmli hadisələr baş verir. Deməli,